İzləyicilərimizi də salamlayaq. Mövzumuz çoxluqların birləşməsi, kəsişməsi və fərqinin elementlərinin sayı. Tələbələrin verdiyi suallar. 30 nömrəli sual. Deyilib ki, A, B-nin içində daxildir, B-D-S-nin içində daxildir. Və A, B-S bir-birindən fərqli çoxluqlardır. Bunlar bir-birindən fərqlənir. N, A, üstəgəl N, B, üstəgəl N, S, 27-dirsə, A-nın ən çoxu neçə elementi var? Tələbə birinci nəyi tərk eləməlidir? Məsələn, deyirəm ki, 15 manat pulu Süleyman və Həsən arasında bölüm. Süleymana pul Həsəndən az düşsün, amma mümkün variantların ən çoxu düşsün. Tam bölüm. Fikirləşsən ki, necə bölən 15 manatı? 1, 14, 2, 13, 3, 12 və 7, 8. Başqa cür bölə bilmərəm. Süleyman az düşməlidir. Dedim ki, Süleyman az düşsün, amma mümkün variantları nəyə olsun? Ən çox olsun. Deməli, ən çox hansı variantdır? Burada bəs nə deməkdir? Bu məsələyə nə aiddir? Deyib, A, B-nin içindədir, B-də C-nin içindədir. Deməli, ən az element hardadır? İndi deyib ki, A-nın maksimal sayı. A-nın maksimal sayı bilmirəm, olsun X. Amma bura maksimum düşməsi üçün. Bunlara mümkün qədər nə düşməlidir? Az düşməlidir. Onda fərqi mən minimum nə qədə edə bilərəm? Bircə bağlı. Yəni, bu x olsa, bu olsun nə? X üstə gəl 1. Ondan sonraki də olsun. Bunlara az düşsün ki, buna qalsın pay. 3x üstə gəl 3 nəyə bərabərdir? 3x 27-dən nə elədik? 3-ü çıxdıq. 24. X nəyə bərabərdir? 8. X 8-dir. Tabi. Keçdik. 54. 54-də nə deyir? Boş olmayan AB çoxluqları verilir. 3-dən 2 N A çıx B bərabərdir 5-də 3 N B çıx A. O da bərabərdir 2 N A kəsişir B. Deyir, A birləşir B-nin ən azı neçə elementi var. Biz bunu elə bir ədədə bərabər götürək ki, o 3-də 2-yə də bölünə bilsin, 5-də 3-yə də bölünə bilsin, 2-yə də bölünə bilsin. Sürətlərə fikir ver. 2-yə, 3-yə, 2-yə bölünən ədəd. 6K. Yəni, N A kəsişir B bərabər olacaq. 6K böl 3-dən 2. 6K vur 2-dən 3. Yəni 9K. N B çıx A bərabərdir 6K böl 5-dən 3. 6K vur 3-dən 5. Yəni 10K. N A kəsişir B bərabərdir 6K bölü 2K, yəni 3K. Gəl, nə eləyir, mən diagramını çəkəyim. Bunların kəsişməsində 3K sayda element olmalıdır. Bu sayı göstərir. A çıx B-də, yəni A-da olub B-də olmayan 9K sayda element olmalıdır. B çıx A, yəni B-də olub A-da olmayan 10K sayda element olmalıdır. Onda ümumi elementlərin sayı toplayırıq. 22K. İndi bizə 22K-dırsa bu 22 vur 1 də ola bilər, 22 vur 2 də ola bilər, 22 vur. Amma deyir, ən azı 22 vur nə? Birləşmənin ən azı 22 elementi var. Vəssalam. Keçdik. Əgər aydındırsa. 59. 200-dən kiçik bütün natural ədədlər 6-ya bölünər. Deməli, natural ədədlərdən 6-ya bölünənləri A çoxluğudur. 9-a bölünənləri isə B çoxluğudur. N
Artık beni tam. Bana. 200'den kitik 9'a bölünen net element olduğunu tapa. 200'ü bölen 9'a. 20'nin içinde 9. 2 defa 18, 2 defa. Kalınlar içim yoktu. 22 element var ki 9'a bölünür 200'e kadar. Yani NA 22. B ise da bu da MB 22'di. B 9'a bölünenler. A 6'ya bölünenler. 200'ü bölen 6'ya. 20'nin içinde 6, 3 defa 18. 3 defa 18. Kalanlar işim yok. 33 tane element var ki neye bölünür? 6'ya bölünür. Gelin bize fergi sor. Ama ben kesişmemi tapım. Tapım görüm ki netse element var ki aynı zamanda hem 6'ya bölünsün hem 9'a. Adet hem 6'ya hem 9'a bölünürse 6 ile 9'a ortağı mahret 18. Ben 18'e bölünür. 200'ü bölürüm neye? 18'e. 20'nin içinde bir defa. 20'nin içinde bir defa. 11 element var ki ikisini bölüyor. Bu o demedi ki Euler Venn diagramlarında bu meselenin sayılarını göstermeye çalıştı. Ortada ne element yerleşmeli? 11. Tek B'de ne element olmalı? Ümumiyyətlə B'nin ne element var? 22. Onda tek B'de 11 ortaya getirmiş. A'da ne element var? 33. 11 ortaya gelirse tek A'da. Şimdi bize neyi soruşur? A tık B'nin elementlerini sayı. 22 değil mi? Yani mantığımızı işledik. Ümid edelim ki başa düştük. Məncə 60 bunun oxşarıdır. Bunu fikirləşirsiniz özünüz. 42. Deməli A və B soxulan elementlərinin saylarının nisbəti 64. Deməli A və B çoxluqlarının alt çoxluqlarının sayılarının nisbəti. A çoxluğunun alt çoxluqlarının sayı 2 üstü n ayına. B çoxluğunun alt çoxluqlarının sayı 2 üstü nb ilə tapılır. Və bu nisbət 64. Böləndə üstlər nə edir? Çıxılır. 2 üstü na çıx nb bərabərdir 2 üstü 6. Bunlar getdi. NA çıx NB 6. Bunu bildik. Digər tərəfdə nə deyir orada? 4 dənə NA 7 NB-yə bərabərdir. Bunları elə bir əzdə bərabər götürək ki, o 4-ə də 7-yə də bölünsün. Götürək 28K-yə bərabər. 28K-nı 4-ə böləndə 7K 28K'nı 7'ye böləndə 4K. Aparıb bu elementleri burada aşağıda yerine koyalım. 7K sıx 4K 6'dır. 3K 6'dır. K 2'dir. K 2'dir. Şimdi bize ne soruşur? NA'nı soruşur. K 2 ise NA 14 ve salam. Geçtik. Məktəbin 1500 şagirdindən 1100 ingilis dilini, 870-i alman dilini öyrənir. 75-i heç bir dil öyrənmir.
Nese şagird her ikidir öğrenir. Gəlin bizim bir dənə diagramımız olduğunu təsvir edin. Hər iki dili öyrənənlərə deyək X. İngilis dili öyrənənlərin sayı 1500, üzr istəyirəm 1100'dür. Bu o deməkdir ki, tək İngilis dili öyrənənlərin sayı 1100 çıx X. Sonra Alman dili öyrənənlərin sayı 870'dir. Bu da o deməkdir ki, tək Alman dili öyrənənlərin sayı 870 çıx X. Və neçə şagird soruşurlar ki, neynir? Hər iki dilini. Neynəməli? 75 nəfər də var ki, bizdə heç bir dil öyrənmir və 1500 nəfər ümumi adamdır. Yəni 1100 çıx X tək ingilis dil öyrənənlər. X hər iki dil öyrənənlər. 870 çıx X tək Alman dil öyrənənlər. 1420. 75 nəfər heç də öyrənməyənlər. Ümumilikdə neçə nəfər verməlidir? 1500. X-lar getdi. Buna qədər 1970. Burada da üstünə gəldiyi neçəni? 75-i. Nə qədər elədi? 2050 elədi səhv etmirəmsə. 5 var, orada nə təşkil edir? 2045. 5 artıq yazmış. Hə? Bərabər nəyə? 1500. 2045-dən də 1500 çıxdı. 545. Ümid eləyə belə cavab var. Yusuf açır sual. Aha. 25. A ilə 20-nin natural bölənləri çoxluğu. Yəni 20-nin natural bölənləri çoxluğu 1 2 4 5 10 20-nin özü. B ilə 18-dən kiçik sadə ədədlər. 2 3 5 7 11 13 17. 18-dən kiçik sadə ədədlər. Bizə soruşur ki n a çıx b üstə gəl n b çıxar. Bu A'da olub B'də olmayan elementlər 1-dir, 4-dür, 10-dur, 20-dir, 4 element. B çıxar nədir? B'də olub A'da olmayan 3-dür, 7-dir, 11-dir, 13-dür, 5 element. Topladı 9 element. Keçdik. 61. Eyler Venn diagramında bir məktəbdə fəaliyyət göstərən dərnəklərdə iştirak edən şagirdlərin sayı göstərilib. Və Riyaziyyat dərnəyində iştirak edən şagirdlərin sayı Tarix dərnəyindəkindən 1.5 dəfə çoxdur. Deməli, NR Riyaziyyata gedənlərin sayı Tarixə gedənlərin sayından 1.5 dəfə çoxdur. Tarix və ya fizikaya gedənlərin 74 şagird. Uşaqlar, tarix və ya fizika o deməkdir ki, tarixlə fizikanın birləşməsi və ya birləşmə deməkdir və kəsişmə deməkdir. Cümləni başa düşək. Bunların sayı 75-dir. 74-dür. Və x plus y soruşur, bizə də bir dənə diagram verir. Hə, yaxşı, biz o diagrama da baxaq. Ya bununla məsələmizi bitirmiş olaq. Deməli, burada riyaziyyatdır. Burada tarixdir. Burada fizikadır. 26 burada. 15, 12, 7 burada. Y burada. 11 burada. X da burada. Yaxşı. Riyaziyyata gedənlərin sayına baxaq. 26, 15, 51, 41. 41, 12. 53, 60. Burada 60 nəfər var. Bura 60-dırsa, tarixə gedənlərin sayını tapmaq üçün 60-ı bölürük 1.5-ə. Bu da eləyir 40. Deməli, tarixə 40 nəfər düşməlidir.
15 burada, 12 burada, 11 burada. Bu ne kadar geldi? 27, 38, 40 olması için demek x'in yerine ne derdi yani? 2. Sonra bize bu sayının ya tarih ya fizikanın 74 olduğu deyir. Baba bu hisse. Bura 40'ı düşür. 7'si buradadır. 27'si var. Kaldı neçə? 27. 47, uşaqda bir 27'si kaldı burada. Hə. 2 ilə də 27'ni topladıq. 29. Razı mı? Hə, amma bizə bu məsələni niyə vermişdən onu satmam mənə? Soruşunuz niyə? Biz bu şərtdən hamısını ata da bilərdik. Test tərtibçisi bizi deyir ki, belə hesablayır. Amma əslində məsələni qat-qat edirik. Yəni, bunun üçün bu şərtdən hamısı artıq idi. Yuxarıdakı şərt nə idi? Artıq idi. Bizdən x plus y-i soruşursa, biz bilirik ki, t ilə f-in birlikləri nə fərdi? 74. X və y-i ayrıca tapmasan da olar. Deyəlim, 15 burada, 12 burada. Yəni, 27, üstündə 7. 34, 11, 45. 74'dan neyin yerdir? 45'i çıxıb elə bir başa x plus y-i 29 olar. Ona görə də sual x plus y-i olmamalıydı. Məsələn, x çıx y-i, y-i çıx x olmalıydı ki, uşaq bu şərtdə neyə bilsin? İstifadə edir, məzburən tapsın rəqəmləri. Aha. Yəni, görünür ki, sizin tərtibində boşluq var. Keçdik. 52. Demek. ABC çoxluqlara uygun olarak biri 0 ile 4 arasındadır. 4 tarafından kapalıdır. Biri mənfi 2 ile 2 arasındadır. Biri 1 ile 3 arasındadır. Bu ABC çoxluqları. Bunlar arasında olan tam ədədlər. Yəni A bizdə 0 olabilməz. Ya 1'dir, ya 2'dir, ya 3'dir, ya 4'dir. B bizdə mənfi 2'dir, mənfi 1'dir, 0'dır, 1'dir. C də bizdə 1'dir, 2'dir, 3'dir. Bunlardan biridir. Və bizdən nə soruşur? A çıx B birləşir, C-ni hesabla. N A çıx B birləşir C. Bax, bunu istəyirlər. A çıx B nədir? A-da olsun, B-də olmasın. A-da olub B-də olmayan nə var? 2, 3, 4. Onu da C ilə birləşdirəndə olacaq 1, 2, 3, 4. Neçə element olacaq? Bu da tapdıq. 33. Deməli, ABC çoxluqlarının hər birinin elementləri 2-dən böyük, ondan kiçik müxtəlif sadə ədədlər. Yəni, deyək ki, NA 2-dir, NB. Biz desə, nəsə edib, 33. 2-dən böyük, ondan kiçik sadə ədədlər. Biri 3-dür. Biri nədir? 5-dir. Bu 2-dən böyük düzdürsə, onda məcbur nəsə olacaq? 7. Biri 3-dür, biri 5-dir, biri 7. 2-dən böyük, ondan kiçik sadə ədəd, başqa ədəd yox. Və deyib elementlərin sayı müxtəlif. Və soruşur ki, bunların kəsişməsinin elementlərinin maksimal sayı. Tələbə başa düşür ki, ola bilər ki, bunlar ümumiyyətlə kəsişməsinlər. Boş çoxlu olsun bunların kəsişməsi. 0 ola bilər. 3-dür. Ola bilər 1 element olsun, ola bilər 2 element olsun. Ola bilər 3-ü alma aşağı bilməz. Niyə 3-ü aşağı bilməz? Təsəvvür edin ki, 3 nəfər eyni miqdarda pul atmalıdır. Bir yerə yığışmalıdır, pul atışmalıdır. Birinin 7 manatı var, birinin 3 manatı var, birinin 5 manatı var. Onlar neçə manatdan atışa bilərlər? Ya heç atışmazlar. Ya hamısı 1 manat qoyar, ya hamısı 2 qoyar, ya hamısı 3 qoyar. Hamısı birlikdə 4 qoya bilmir, çünki birində artıq, 3-dən artıq element yox. Yəni, kəsişmə maksimal
3. Keşkik. Hatırladığım 34 da bunun oxşarıdır, bunu deməyəcəyik. 48-ə. Otuz şagird riyaziyyat və fizika fənnindən dərnəklərə gedir. Onlardan altısı hər iki dərnəyə birdən gedir. Yəni, bizdə riyaziyyat dərnəyi var, fizika dərnəyi var. Elementlərin sayını qeyd edirsək, ortada altdan element var. Riyaziyyat dərnəyinə yazılanların sayı, fizika dərnəyinə yazılanların sayından iki dəfə çoxdur. Yəni, NR 2X-dir. NF X NF X-dirsə, 6-sı buradadırsa bu 2X-dirsa, 6-sı buradadırsa nə istəyir bizdən? Birləşməli deyilməz. Ümumilikdə fizika dərnəyinə nəsə şagird gedir, yəni X-i soruşur. Və bunların birləşməsini də verib 30 şagird. Yəni 2X çıx 6, üstə gəl 6, üstə gəl X çıx 6 nəyə bərabərdir? 6-lar getdi. 3X çıx 6, 30-dur. 3x 36'dır. X 12'dir. Ve selam. Aydınlısa devam eder. Buna uyğun sual yazmışdıq mı biz? Hayır. Yazmışdıq. 41. Yaş. 41-də nə deyil? NA 3x üstə gəl 5. NB 2x üstə gəl 8-dir. AB-nin alt çoxluğu. A'nın ən çoxu neçə element olur? Uşaqlar, A, B'nin alt çoxluğuysa, bu demək ki, A'nın elementlərinin sayı, B'nin elementlərinin sayından kiçik və bərabərdir. Ən çox dilinə görə də... Bir daha keçir olur. Çoxluq özü özünün alt çoxluğu olabilir. Ona görə də bərabərliyi də var. 2x-i bura atırıq, 5-i bu tərəfə atırıq. X kiçik bərabərdir. 3x çıx 2x. X, deməli, 8 çıx 5, 3. X kiçik bərabərdirsə 3, deməli, x-in maksimal 3'dir. X maksimum 3'dirsə NA nəyə bərabərdir? 14. 3 vur 3 üstə gəl 5. 14. Keçdik. 40 nömrəli sual. Yazdım ki A ilə B-nin kəsişməsi 3, 9, 12'dir. Yəni N A kəsişir B nəyə bərabərdir? 3-ə. N A birləşir B-ni verə bilər. 12. N A çıx N B 7-dir. Yəni element sayının fərqi 7-dir. N A-nı tap. Tələbə nə edir? Kəsişmədə 3 element olduğunu bilir. Bunların fərqi 7-dirsə B-də x-dən element varsa A-da x üstə gəl 7. Bəzi uşaqlar mənə itiraz edir. Bir azdan düşünəm. Deyər ki, ay məni. Bax, burada N-A çıx N-B 7 verir. Sən nəyə x verirsən? Bu B deyil axı. Bura nə deyil? B çıx A. Sən B çıx A-ya verirsən. X alt B-də nəyə vermişsən? X plus 7. Amma dəhərindən düşünən bilir ki, NA ilə NB-nin fərqi elə NA çıx B ilə NB çıx A-nın fərqinə bərabərdir. Deyərsən, sübut edir. Öküz metodu ilə sübut edir. Yəni, rəqəmlə göstərir. Deyək ki, bu məntiqi yol deyil, deyək birbaşa götürürsən nə var, nə yox, hamısı yerini yazsın.
Osman'ın hesap edildi sen. Aha. 7 yatı atar o. Aha özür dilerim. Burası, canım burası 19 diyor. Razı? Razı. Abi ne elementi var? 5. Ena 5. Ende ne sene? 4 tane. 5 sıfır ne sene de? 1 değil. Çok güzel. Şimdi kesin. Artık benim ne elementi var? 3. Ben çıkan ne elementi var? 3 sıfır 2. Bunu buraya yazmadan da paylaşmıyor. Onun da birbirine çıkmayan da ortaklar her tarafa çıkılır. Ortaklar baş... çıkılır kalır. He, kıraklar kalır. Yani mentiği olarak. O artık 300 metodu değil. Evet. Aha. İndi. Bizde buraya x plus 7, buraya 3 buraya x. Ama ümür 3'te ne element olmalı burada? 13. Yani x plus 7 plus 3 plus x nedir? 12'dir. X neye beraber? 1'e. X 1 ise A'nın nesi element olacak? 1 üstte gel 7 üstte gel 3 11 element. Nasıl olur? Olar sistem tanıyın. Yedi de ben üsullardan yalnız birini gösterdim. Hansı üsul çağırma ilk gelir olur. Ama bu demeyi değil ki benim gösterdiği yol yeganedir. Siz daha tezini de tapabilirsiniz. Daha yakışını da tapabilirsiniz. Ha. Gel 36 bunun yakınlığında da 36'ında diyen sonra kesi 64'e. N A çıx B 9'dur. N B çıx A 15'dir. N A birleşir B 32'dir. Ve N A üstte gel N B üstte gel N A kesişir B'nidir tam. Evet, talebeler götürürsünüz. Nerede yıllarda yazanlar. Burada olan element sayı 9'du. Burada olan element sayı 15'ti. Ümumi ne element olmalı? 9'u burada, 15'i burada, 24. Demek ortaya ne sayısı düşüyor? N A 17 element. N B 23 element. Kesişmede 8 element. 48. Nasıl oldu? Keşliği 64'ü. Bar graf verilir, bar grafı okumam lazım gibi. Ben bu bar grafı diagrama keçireyim. 36'dan en sual diyeyim yani. En sual da ben xətimizde deyim de sonra deyiriz ki mənim belki bar grafı verilmiş. A çıx B'ye 5 element verilir. Birleşmede 17 element var. B çıx A'da 9 element var. Kəsişmədəki element sayını soruşur. Onda da 17'den çıxacaq 14'ü. 3. Yani cevabı 3. Bu kadar. Sağ olun. Nasıl olun?